4 rəqəmli natural ədəd verilmişdir. Bu ədəddə 3, 7 rəqəmlərinin ardıcıl gəlib-gəlmədiyini yoxlayan proqram qurun. Birinci hal nədir? Deyir ki, bizə deyir ki, 3 ilə 7-nin ardıcıl gəlib-gəlmədiyini yoxlayın ədəddə. 3 ilə 7-nin. 3 ilə 7 üçün bir bu hal mümkündür. Bir də bu hal mümkündür. Bizə demir də, birinci 3 gəlsin, sonra 7 gəlsin, nəysə. Sıralama verməyib. Onun üçün mən eləyəcəm. Deyir ki, A bərabərdir. Int. Input verirəm. Sonra bunu sətrə çevirək. Deyir ki, A bərabərdir. String. A. Əslində çox məntiqsizdir. Əslində input A yazsaq elə A bərabərdir input yazsaq sətir tipində verir bizə. Sadəcə olaraq məsələnin şərtində ədəd deyir deyə mən yazıram onu. Yəni bir komanda artıq yerinə yetirmiş oluram da. Normalda A bərabərdir input yazsaq kifayət eləyirdi. İndi şərtdə nə qoyduq biz? Deməli, dedik ki, əgər A nöqtə find neçə? 3. Bu aldığım cavabın üstüne bir gələndə bərabər olursa find, deməli A nöqtə find 7-yə ya da ki nə olsun? Bunun tərsi. Elə çıxılsın bir olsun da bu da. Bu şərtlərdən hansısa biri ödənirsə, o zaman nə baş verir? Biz bilirik ki, 3-dən 7 ardıcıl gəlmir. Aydındır? Daha doğrusu gəlir. Əks halda deyəcək ki, gəlmir. Deməli, print nə olmalıdır? Deyək ki, olsun, yes. Əks halda nə çap olunacaq? No. Aydın ama. İndi bak gəlin icra eləyək proqramı. Deyək ki bak. 1, 2, 4, 5, 3, 7, 5, 2. Belə bir ədəd vermişəm. Yes çap olunacaq. Niyə? Çünki 3 ilə 7 ardıcıldır. Məntiq də nəyə əsaslandı? Deməli mən bunları indekslərinə baxdım. Sıfırıncı, birinci, ikinci, üçüncü, dördüncü, beşinci, altıncı, yeddincidir bu. Düzdürmü? İndi mən. Deyək ki, bu A'dır məndə. A nöqtə find 3 versəm, çıxışa nə verməli idi bu? 4 verməli idi. Düzdürmü? Evet. A nöqtə find 7 versəm nə verməli idi? 5. Yəni mən bunun üzərinə bir gəlsəm ikincini almış oluram. Bu şərt ödənirsə deməli bunlar ardıcıldılar. Bir də bunu əks tərəfdən yazdıqda buna 7, buna 3 yazsaydıq yenə də eyni cavabı almalıydıq. Başa düşdü necə? Əgər bu şərtlər ödənmirsə, ya 3 7 orada yoxdursa, ya da ardıcıl gəlmirsə, o zaman no çap olacaq hər bir halda. Tam başa düşüldü mü?